Britaniyalı məşhur rəssam Francis Bacon'ın əsərlərindən biri rekord qiymətə satılıb. Rəsm əsəri Böyük Britaniyanın ən böyük hərac-evlərindən biri olan Sotheby's-də satışa çıxarılıb. Francis'in yaxın dostu Lucien Freud'in portretini təsvir etdiyi tablo 52,8 milyon dollar alınıb. Hərac-evinə verilən məlumata görə rəssamın trilogiyasından olan bu əsər 40 il ictimaiyyətdən gizlədilib. Digər iki portretdən birinin Qüdsdəki muzeydə, ikincisinin isə şəxsi kolleksiyada saxlanıldığı bildirilir.